Can Azərbaycandan qardaş vətənə salam olsun. İsmini sevinclə və qürurla andığımız Qoça komanda okuluna başda komutanlarımız olmaqla bütün personelə saygı, sevgi və salamlarımızı yollayırıq. Bizlər daxili qoşunlardan Kobra özəl hərəkət taburu olaraq aralarında Azərbaycanlı üsyerlərdə olduğu 74. Asvay Cəmal komanda kursunu başarıyla bitirmiş bütün qardaşlarımız ürəkdən təbrik edir, uğurlar arzu edir və hamınızı bağrımıza basırıq.